İsrail ordusu Livanda Hizbullaha məxsus raket buraxılış qurğularının olduğu anbarı məhv edib. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Məlumata görə anbarda yer-hava tipli raketlərin buraxılması üçün nəzərdə tutulmuş qurğular saxlanılmış. Açıqlamada bildirilir ki, obyekt Beyrut Beynəlxalq Hava Limanından təxminən 1,5 km aralıda yerləşir. Bundan əlavə, İsrail hərbi hava qüvvələri Hizbullahın onlarla hərbi obyektinə hücum edib. Qeyd edək ki, İsrail sentyabrın 23-də Livanda Hizbullaha qarşı hərbi əməliyyata başlayıb. Məqsəd təşkilatın hərbi obyektlərinə kütləvi zərbələr endirməkdən ibarətdir. Bu arada Avropa İttifaqı Livandakı vəziyyətdən narahatdır. Livana istənilən hərbi müdaxilə yaxın şərqdəki vəziyyəti kökündən pisləşdirəcək. Bunu Avropa İttifaqının ali nümayəndəsi Josep Borrell deyib. İstənilən hərbi müdaxilə vəziyyəti kəskin şəkildə pisləşdirəcək və bunun qarşısı alınmalıdır deyə o qeyd edib. Borrell həmçinin vəziyyəti gərginləşdirməmək üçün İsrail-Livan ərazisinə girməkdən çəkinməyə çağırıb.